Salam əziz dostlar. Bugün sizinlə bir resept paylaşmaq istəyirəm. Demək, soğan düzəldilmiş sirop. Bu sirop nəyə yarayır? Birinci onu deyim də sizə. Bu siropu biz öskürəyə qarşı istifadə edirik. Yəni evdə hazırlanır rahat bir şəkildə və uşaqlarda, özümüzdə öskürək halı yarandığı zaman biz bu siropdan bir qaşıq ya 2 qaşıq istifadə edirik. Çay qaşığından söhbət gedir. Bunun üçün demək bir baş soğanı götürürük, xırda-xırda doğrayırıq. Sonra bir bankaya belə doldururuq. Onun üzərinə yarım çay bardağı da çay stəkanı şəkər əlavə edirik. 12 saat saxlayırıq, şurup hazırdır. Xırda doğramış olan soğanları filtrdən keçirib və ya bir süzgəcdən keçirib çıxarda da bilərsiniz. Sadəcə suyunu saxlaya bilərsiniz.